Mülkü Mitingdə nə gözləyirsiniz siz? Mülkü Mitingdə siyasi məhbusu azadlıq, o mütləq olmalıdır. Bunlar bizim öz vətən evlatlarımızdır. Bunlar bizə görə həbs olunur. Ona görə biz çıxmışıq bunların azadlığının İlham Əliyevdən tələb edirik. Tələb edirik. Bir şey soracağım, ümumiyyətlə, bu mitingdən sonra və Avropa Parlamentinin dünən sıra gün verdiyi qərardan sonra hakimiyyət geri çəkiləcəkmi? Yəni siyasi məhbusların vəziyyəti, siyasi məhbuslarla bağlı problemin həlli üçün Azərbaycan hakimiyyəti hər hansı bir addım ata biləcəkmi? Ola bilsin atsan. Ata bilər. Ata bilər. İnsanların azadlığa çıxmasına, onlar da bizim balalarımız, bu millətin evladıdır. Onlar da əhv eləməli onları. Əgər olan deyil vacaq, ona bıraxılmalıdır. Bir şey soruşum sizə. Ümumiyyətlə, bax, bizim televiziya vasitəsilə Azərbaycan xalqının çox hissəsi siyasi proseslərə qarşı qotulmur, qoşulmur da, yəni gəlmirlər. Siz onlara nə demək istəyirsiniz, bax, Azərbaycan xalqına, buradan? Gəlin, birlikdə səslənə İlham Əliyevə. Bir yerdə səslənək. Yaxşı, nə olur?